Amerika Birleşmiş Devletleri tezlikle Azerbaycan ve Ermenistan arasında sülh danışıklarının yeni merhalesine ev sahipliği edecek. Bununla bağlı haber ABŞ Devlet Departamentinin mətbuat xidmətindən verilib. Görüşün Xarici İşlər Nazirləri və yaxud dövlət rəhbərləri səviyyəsində keçiriləcəyi ilə bağlı hər hansı açıqlama yoxdur. İstənilən halda görüş olacaq və müzakirələrin hansı istiqamətdə gedəcəyi sual doğurur. Azərbaycan və Ermənistan rəsmiləri Vaşinqtonun vasitəçiliyi ilə növbəti dəfə bir araya gələ bilərlər. ABŞ Dövlət Departamentindən verilən açıqlamada qeyd olunur ki, tərəflər Cənubi Qafqaz regionunda dinç gələcəyə səy göstərməyə davam etdikcə, Vaşinqton danışıqların növbəti raunduna ev sahibliyi etməyi səbirsizliklə gözləyəcək. Biz inanırıq ki, birbaşa dialoq problemlərin həlli və sülhə nail olmaq üçün açardır, deyə açıqlamada qeyd olunur. Birbaşa diyaloğun her iki taraf için önemli olduğunu siyasi tahlilçiler de təsdiqləyirlər. Onların sözlerine göre istenilen görüş sülhə doğru bir irəliləyiş hesab olunmalıdır. ABŞ, Azərbaycan Ermənistan arasında sülh proseslerinin dinamikliyinin koruyup saxlamasında kifayət qədər maraqlıdır. Washington'da hesab edirlər ki, bu proses xüsusilə də may ayı ərzində kifayət qədər ciddi irəliləyişlər olubdur. Ona göre de bu prosesi heç bir halda soyutmağa imkan vermek olmaz. Bunu ardıcıl olarak getirmek lazımdır. Eyni zamanda da bu zaman çerçevesinde biz Ermənistan rəhbərliyinin xüsusi mesajlarla çıxış etdiyini gördük. Azərbaycan regionda sabitliyə zəmin ola biləcək bütün görüşlərdə iştirak edir və vasitəçiliyi alqışlayır. Vaşinqton danışıqlarından da gözləntilər böyükdür deyə təhlilçilər qeyd edirlər. Bətorə Nəbiyeva, Space.